Ermənistan kapitulyasiya aktına məcburən imza atanda bizim Azərbaycan, Rusiya, Ermənistan rəhbərləri arasında şifahi razılaşma olmuşdur ki, status məsələsinə toxunulmur və Ermənistan müəyyən müddət buna əməl edirdi. Ancaq son zamanlar artıq bu adi hala çevrilib. Gəx onların baş naziri, gəx xarici işlər naziri, Qarabağın statusundan danışılır. Status hara gedib və statusuna nə olub, mən müharibədən sonra demişəm, təkrarlamaq istəmirəm. Və əgər Ermənistanda bunu kimisə unudubsa, mən təkrarlaya bilərəm. Amma hesab edirəm ki, hələlik buna ehtiyac yoxdur. Ona görə status haqqında danışmaq Ermənistan üçün hesab edirəm ki, çox təhlükəli məsələdir. Çünki biz də status haqqında danışa bilərik. Zəngəzur üçün status tələb edə bilərik. O Zəngəzur ki, 1920-ci ilin noyabrında bizdən qopardıldı. Biz ki, danışmırıq. Amma danışa bilərik və baxaq görək, nəticəsi nə olacaq. 10 noyabr bəyannaməsi faktiki olaraq Ermənistanın kapitulyasiya aktıdır. Və müharibədə məğlub edilmiş tərəf kimi Ermənistan özlərinə öhdəliklər götürür. Və bu öhdəliklər orada açıq-aydın göstərilir. Və onlardan biri erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılmasıdır. Bugünə qədər bu məsələ öz həllini tapmayıb. Və biz dəfələrlə məsələ qaldırmışdıq. Ancaq Ermənistan bunu uzadır. Eyni zamanda biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq. Və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır, bu məsələ öz həllini tapmayıb. Ermənistan 10 noyabr bəyannaməsinə zidd olaraq bu öhdəliyi yerinə yetirmir. Rusiya sülh məramları, hansı ki Rusiya tərəfi də 10 noyabr bəyannaməsini imzalayıb, onları buna məcbur etmir. Və əlbəttə ki, bu dözülməz vəziyyətdir. Çünki erməni silahlı birləşmələrin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir. Biz qalib ölkəyik, biz öz ərazi bütövlüyümüzü bərpa etmişik və əgər Ermənistan Azərbaycan ərazisindən öz silahlı birləşmələrini çıxartmaq istəmirsə, onda açıq bizə bunu desin, biz də işimizi bilək. Подпишитесь на канал, ставьте лайки и комментируйте. Спасибо!